Baş prokurorluğundan əməliyyat və əsfəli şəxslər saxlanıldı. Baş prokuror yanında korrupsiyaya qarşı baş mübarizə idarəsi Şirvan şəhərində əməliyyat keçirib. APA xəbər verir ki, qanun pozuntularla bağlı daxil olmuş məlumat əsasında keçirilən əməliyyat nəticəsində Milli Arxiv İdarəsinin Şirvan filialının rəisi Hamlet Hüseynov və digər idarə əməkdaşları saxlanılıb. Məlumata görə, Şirvan bələdiyyə və əmlak idarələri əməkdaşları arasında da saxlanılanlar var. Baş prokurorluğun mətbuat xidmətindən APA-ya bildirilib ki, qeyd olunan məsələ ilə bağlı ictimaiyyətə əlavə məlumat veriləcək.